66 yaşayış məntəqəsini birləşdirən və 46 kilometr uzunluğa malik Quba qonaqgəndi avtomobil yolu yenidən qurulub. Yol keçdiyi ərazinin reliefinə uyğun olaraq 3-cü və 4-cü texniki dərəcə uyğun yenidən bərpa olunub. Müvafiq olaraq yolun torpaq yatağı 12 və 10 metr, hərəkət hissəsi isə 7 və 6 metr təşkil edir. Artıq işlər tamamlanıb. Yol boyu 46 ədəd müxtəlif diametrli metal, azbes və dəmirbeton soyutucu borular quraşdırılaraq izolyasiya olunub. Bundan başqa yol əsasının tikintisi və asfalt beton örtüyünün salınması işləri aparılıb. Quba rayonunun Amsar nöqtədi, Püstəqəsən, Qamqam, Təngaltı və başqa yaşayış məntəqələrindən keçən yolun yenidən qurulması yol boyu yaşayan əhalinin gediş-gəlişini asanlaşdırmaqla yanaşı, həm də onların tədarük etdikləri kənd təsərrüfatı məhsullarını və meyvə-tərəvəzi qısa vaxt istədiklər ünvallara çatdırmağa imkan yaradacaq, rayonun turizm imkanlarını genişləndirəcək. Avtomobil yolunun Təngaldı kəndi ərazisində sıldırım qaylıqlar arasından keçən hissəsinin genişləndirilməsi işləri aparılıb. Yolun genişləndirilməsi işləri Quba-Qonaq kənd yolunun 29-30-cu kilometrlik hissəsini əhatə edib çayda bənd vurulması və qayaların çapılması hesabına yolun hərəkət hissəsi 4 metrdən 10 metrə kimi genişləndirilib. Layihənin sonuncu mərhələsində avto nəqliyyat vasitələrinin normal hərəkətinin təşkili üçün yollar boyu yol nişanları quraşdırılıb, yol dizgi və yol göstərici xətlər, həmçinin piyada zolaqları çəkilməklə müasir yol infrastrukturu yaradılaraq vətəndaşların istifadəsinə verilib.